Hoş gördük hər birinizi dəyərli izləyicilərim. Bugün Yasamal rayonu Yeni Yasamal qəsəbəsi Əsəd Əhmədov küçəsi kənar dairəvi yol Albalı uşaq bağçasının yanında yeni tikili 17 mərtəbəli binanın 12-ci mərtəbəsində burada bir qanuni üç otağı sizlərə təqdim edəcəm. Hal-hazırda mənzilin zalını görürsünüz. Baxın, belə bir gözəl geniş kvadrat ölçülü bir zalı var və zal boyunca da eyvan hissə var zalın qarşısında. Qazı suyu işığı daimdir, sənəd kupçadır, mənzildə yaşayış yoxdur, alıb yaşamağa üçün çox geniş bir proyekti var. Giriş qapımız burada yerləşir, giriş qapıdan daxil olduqda belə bir dəhliz hissə açılır. Baxın, bu şəkildə belə bir dəhliz hissədir. Sol tərəfdə qardırob mebeli yığmaq üçün ayrılmış zolaq hissə var. Koridor boyunca da bütün otaqların girişi dəhliz koridor hissədəndir. İlk öncə bu istiqamətdə yerləşən qapıları açaraq sizə təqdim edim. Burada çamaşırxana hissəsi yerləşir. Burada hamam otağı yerləşir. Baxın, bu şəkildədir. Hamam tualet burada bir yerdədir. Lazım olan aksesuarlar yerləşdirilib. Təmirli mənzildir. Burada isə mənzilin ayrıca bir tualeti yerləşir. Baxın, bu şəkildədir. Həm hamam tualet, həm də ayrılıqda bir tualet var. Gün düşən mənzildir, qarşısı açıqdır, qarşısını heç bir maneə kəsmir. Burada gözəl, geniş, işıqlı gün düşən bir mətbəx hissəmiz var və mətbəxdən eyvana çıxış var. Mənzilin qarşısı açıqdır. Xocasan gölü istiqamətinə baxışı var, dəniz istiqamətinə baxışı var. Həm mətbəxdən, həm yataq otağından eyvana çıxmaq mümkündür. Qarşısı açıq, yol kənarı bir binadır. Mətbəxin də gözəlliyini görürsünüz, geniş bir mətbəx var. İstilik sistemi kombidir. Qazı suyu işığı daimidir. Binada yeraltı dayanacaq geniş həyət var. Burada birinci yataq otağı yerləşir. Az öncəki eyvana bu yataq otağından da çıxmaq mümkündür. Baxın, bu şəkildədir. Yeni Yasamalda Əsəd Əhmədov küçəsi 77 nömrəli avtobusun son dayanacağına yaxındır. Albalı uşaq bağçasının yanındadır. Burada isə ikinci yataq otağı yerləşir. Baxın, bu şəkildədir. Yataq otağının dairəvi şəkildə bir pəncərəsi var. Mənzilimiz haqqında ümumi məlumatı sizlərə qeyd edəcəm. Mənzilimiz Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi, Əsəd Əhmədov küçəsi, çox keyfiyyətli bir binada, 17 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. 135 kvadrat qanuni 3 otaqlı, kupçalı bir mənzili sizlərə təqdim elədim. Mənzilin qiyməti 230 min manat başlanğıc qiymətdir. Qonaq otağımız, qarşısında eyvan hissəsi, çamaşırxana, hamam tualet, mətbəx hissəsi və iki ayrılıqda yataq otağı yerləşir. Qiymət 230 min manatdır. Real alıcıya indirim olacaq. Açar məndədir. Gün ərzində mənzilə əyani şəkildə baxmaq mümkündür.